İşğaldan azad olunan ərazilərdə daha bir avtomobil yolunun çəkilməsi üzrə layihələndirmə işlərinə başlanılıb. Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat xidmətinin rəhbəri Anar Nəcəfli bildirib ki, yeni qurulacaq yol Horadiz-Mincivan-Ermənistan sərhədi avtomobil yoludur. İşğal altında olan magistral yolumuzun bir hissəsi də var idi ki, artıq o da işğaldan belə deyim, yollarsa qurtulub. Bu Hacqabul, Horadiz, Bəhrəmtəpə, Horadiz, Mincivan, Ermənistan sərhədinə qədər uzanan magistral yolumuz. Həmin magistral Hacqabul, Horadiz hissəsi tam olaraq 2-ci texniki dərəcəyə uyğun olaraq yenidən qurulub istifadədədir. Çox gözəl bir yoldur. Onun davamı olarak Horadiz, Mincivan, Ermənistan sərhədinə qədər olan yolu isə özünüz də görmüşsünüz ki, hansı vəziyyətdədir. Tamamilə sıradan çıxıb və həmin yolun yenidən qurulmasına, yenidən tikilməsinə ehtiyacı yaranıb. Anar Nəcəflinin sözlərinə görə bu yol gələcəkdə Ermənistan sərhəddindən Naxçıvan istiqamətinə də çəkilə bilər. Ermənistanın kapitulyasiyası ilə bağlı imzalanan bəyannamədə, bəyanatda xüsusi olaraq bənd yer alıb Naxçıvana dəhlizin açılması, kommunikasiya dəhlizinin açılması. Təbii ki, burada digər kommunikasiyanın yanaşı avtomobil yollarının yolunun da açılması nəzərdə tutulur və gələcəkdə bu yolun, bu magistralın Naxçıvana qədər uzadılması Ermənistan ərazisindən təbii ki, bəyanatda öz yerini alıb. Qeyd eləyək ki, bu yol bizi Zəngilana, Qubadlıya, Cəbrayıla aparacaq, əsas magistral yollardan biri olacaq. Səidə Bəkir qızı Minayə Zamanova, Baku TV.